Gəncədə ənənəvi olaraq uşaqların məktəbə hazırlığına dəstək ol adlı xeyriyyə tədbiri keçirilib. Tədbir şəhər icra hakimiyyətinin, Azərbaycan Rus icmasının, Rusiya səfirliyinin, Mədəniyyət və İnformasiya Mərkəzinin, Bakıdakı Rus evinin təşkilatçılığı ilə reallaşıb. Aksiyada ilk dəfə məktəbə qədəm qoyan şagirdlərin hər birinə yeni tədris ilində uğurlar arzulayıblar və daha sonra birinci sinif şagirdlərinə məktəb ləvazimatları hədiyyə olunub. 50-yə yaxın məktəblinin iştirak etdiyi aksiya sentyabrın 13-ünə dək ölkənin digər bölgələrində də davam edəcək. Biz Gəncədə ikinci ildir ki, analoji tədbiri keçiririk. Məktəbə hazırlaşan uşaqlar üçün belə aksiyanın təşkili yadda qalan hadisədir. Mən Tatarstanda çalışanda belə tədbiri reallaşdırmışdım. Azərbaycana gələndən sonra davam etdirmək qərarına gəldim. Məqsədimiz uşaqlara sevinc bəxş etməkdir. U nas v Rossiyi 1 sentyabr.